El arasında tez-tez eşitdiyimiz burun əti limfoid toxumadan təşkil olunmuş burun uzlaq badamcığıdır. Adenoid hipertrofiyasının əlamətləri tənəffüs çatışmazlığı, xoruldama, fısıldama, ağız açıq yatma, ağızdan su gəlməsi, ümumi zəiflik. Adenoid hipertrofiyasının müalicəsi badamcığın ölçüsündən və ağırlıq dərəcəsindən asılı olaraq həm konservativ, eyni zamanda cərrahi müdaxilə ilə müalicə olunur. Qeyd etdiyim əlamətləri müşahidə etdiyiniz halda vaxtında həkimə müraciət olunmadıqda üz quruluşunda bir sıra dəyişikliklər əmələ gəlir. Bu dəyişikliklər adenoid sifəti adlanır. Adenoid sifəti nədir? Çənə quruluşunun dəyişməsi, burun dodaq büküşlərinin hamarlanması, burun qanadlarının genişlənməsi, sərt damaq qüvvəsinin yüksəlməsidir. Digər bir fəsadı da misal gətirmək olar. Bu fəsad uşaqlarda daha çox müşahidə olunur. Orta qulaq iltihablarının tez-tez rast gəlməsi ilə müşahidə olunan bir rahatsızlıqdır. Adenoidin ölçüsü böyük olduqda və yaxud da ki, tez-tez müşahidə olunan iltihabi proseslər nəticəsində axıntıların olması orta qulağa eksudatın yığılmasına və eşitmənin zəifləməsinə gətirib çıxardır.